Xudaya görəsən halı necədir? Yağlar əlində qalan göyçəmin. Ayrılıq həsrəti qəlbini sıxır, gözləri bulud tək dolan göyçəmin. Qədimdən qədimdir, uludan ulu. Kafirin fitnəsi bağladı yolu. Qızılı, gümüşü, ağcası, pulu oldu yad əllərdə talan göyçəmin. Kərəmi yandırdı keşiş tilsimi. Nəcəfin sazının qovruldu simi. Aşıq Alı kimi, Ələsgər kimi olmayıb sazını çalan göyçəmin. Göyçə gölü sevan göl olarmı? Göyçə gölü sevan göl olarmı? Türkün oylağını sar da alarmı? Bu qisası qiyamətə qalarmı həsrətdən saralıb solan göyçəmin? Vəliyəm, vəliyəm, qəlbimi fitnələr yardı. Göyçəsiz gen dünya başıma dardı. Qonaqlı, qaralı dövranı vardı, dağılıb verana qalan göyçəmin. Gözləri yollarda qalan göyçəmin.